Dedilər ki, ağa 17 dənə dəvəmiz var. 17 dənə dəvəmiz var. 3 nəfər indi bölə bilməyik. Hər kəsin yanına gedirik belə bir. Digərət dəvələrin biçisini kəsək, ondan qoyaq tərəziyə ətin böləcək. Biz diri istəyirik dəvəmizi. 17 dənə dəvənin biri dedi, yarısı mənim. yarısı benim. İkincisi dediği üçten biri benimdi. Üçüncüsü dediği dokuzdan biri benim. İndi bunu böyle Yarısını Yarısın verey ona, üçten birini verey buna, dokuzdan birinde verey buna. Kalmış o. Böyle develerin nesesini kese, teraziyle böyle. Hazreti, Bir dənə dəvəsi var idi. Dedi mənim dəvəmi gətirəm bura. Hanı dəvələrin? 17 dənə dəvə birdir. Dedi yaxşı, bir dənə dəvə mən verim sizə borc. Hazret dedi mən dəvəmin birini verirəm sizə. 17 dənə dəvə olar 18. Elə ki oldu 18. Ay bala, sən yarısını istəyirsən? 9-u sənin. 18-in yarısını neçə elə? 9-u sənin. Sən necə sənsə istərsən. 3-dən biri. 18-in 3-dən biri neçə elə? 6. 6-sı da sənin. Yaxşı. İndi 9-dan biri neçə elə? 18-in 2-dəni. Bu ikisi də sənin. İkisi sənin, 6-sı sənin. O nə oldu? 8. 9-u da sən. 17-i dəvamı da verilməz. Dəvelərin hamısını diri, öldülər də verdilər. Də. Söhbət dəvə söhbəti deyil idi. Dəvəni çəsməhdə olar, tərəziyə də qoymaq olar. Quranın ayələrinin təfsiri idi. Hər yerindən duran iki kəlmə ərəbi öyrənəcə lä deyəm Quran təfsir eləyəcəm mən Quran deyəcəyəm İslam belədir o birisi belədir nəticəsi olar işıq işıd olar nəticəsi